Əvvəllər insanların həyatında İncil var idi, Quran var idi, Gita var idi. Ailələr yemək yeməzdən əvvəl Allaha dua eləyirdilər əl-ələ tutub. Filmlərdə zətdə görə bilərsiniz, xristian filmlər olsun ya müsəlman filmləri. İnsanlar ruziyə görə təşəkkür eləyirdilər, dua eləyirdilər, namaz qılırdılar. Bütün psixoloji halları pozulub insanların, tarazlıqları qalmayıb. Ona görə hamısı psixoloqa möhtac qalıblar. Çünki həyatında həqiqət yoxdur. Hər gün həqiqət yemir. İsa peyğəmbərin təbiri ilə desək. Ruhu ac qalır. Ruh ac qalanda ölür. Bədən isə hələ hərəkət edir. 2 ildir evdə it saxlayıram. Çox etiraz eləyirdim. Bilənlər bilir. Yoldaşım israr elədi. İndi gəlib də evdədir. Baxıram ki, bu 2 il ərzində it mənə o qədər şey öyrədibdi. Ən çoxu mənə dirilik haqqında dərs deyir. O qədər diridir ki, o qədər sevinir, o qədər şükrandır. Sənin evin kasıb olsun, zəngin olsun, ona verəcəyin yemək çox olsun, az olsun, önəmli deyil. Sən işdən qayıtdın ya, onu sığalladın, o yatacaq ayağının yanında xoşbəxt olacaq. Ay, kaş ki insanlar da bunu öyrənsəydilər.